Salam hörmətli və əziz tamaşaçılar, dinləyicilər. Bugündən başlayaraq ayda birinci dəfə bu veriliş vasitəsilə sizin görüşünüzə gələcəyik. James Havel yazırdı, dünyanı qələm, mürəkkəb və kağız idarə edir. Bu sözlər ilk baxışda təəccüblü, hətta inandırıcı görünməyə bilər. İlk baxışda. Amma bəşər tarixinin ən müdürətli, ən maraqlı abidələri hansısa tikillər deyil. İnsanların əldə etdikləri, bilikləri, qeyd etdikləri yazılı mətinlər, yaratdığı yazılı abidələrdir. Bu, hər dövr üçün belə olur. İndi də belədir. Yazı və bilik zənginlik demək, güc və qüdrət deməkdir. Müqəddəs kitablardan birində Allah özü də anlatır. And olsun qələmə və onun yazdıqlarına. Bəli, əslində bu söz qədər biliyin, yazının, öyrənməyin, bir sözlə mariflənməyin və aydınlanmanın əhəmiyyətini göstərən, izah edən bir söz tapmaq mümkün deyil. Öyrənmək, oxumaq, aydınlanmaq lazımdır və əhəmiyyətinə, vacibliyinə görə birinci sıradadır. Bugün cəmiyyətimizdə bu sahədə olan durğunluq və ölgünlük bu verilişi hazırlamaq səbəblərimizdən biridir həm də. Məqsədimiz bu veriliş vasitəsilə ötən illərdə və günümüzdə yazılan, maraqlı və mühüm, bu günümüzdə səsləşən, ötən dövrlərin aydın mənzərəsini göstərən, aktuallığını saxlayan yazıları, blogları, məqalələri, hekayələri, esse və kitablardan hissələri sizlərə oxumaq, onları daha da təbliğ etmək və tanıtdırmaqdır. Göründüyü kimi səsləndirəcəyimiz yazıların mövzusu istənilən sahəyə aid olacaq. Həmçinin gənc müəlliflərin, blogerlərin yazılarını da yer ayıracaq. Əlavə olaraq verilişimizdə kitablar və filmlər barədə təəssüratlar və tövsiyələr də eşidə biləcəksiniz. Tarixdə elə hadisələr, elə şəxsiyyətlər olub ki, onları ildə bir dəfə xatırlamaqla kifayətlənmək olmaz. Bu hadisələr, şəxsiyyətlər xalqlarının, dövlətlərinin həyatında nəinki əhəmiyyətli rollar oynayıblar. Bəzən hətta xalqın, dövlətin taleyi onlarla, o hadisələrlə bağlı olub. Elə onların özləri də, taleləri də mənsub olduğu xalqının, dövlətinin taleyi ilə bağlı olub. Ömürlük bağlı olub. Geniş müqəddimə vermək istəmirəm. Ömür vəfa etsə, bu haqda yenə danışar, söhbətləşərik. Bəli, biz Kanal 13 kanalındakı ilk verilişimizə Azərbaycan dövlətinin qurucusu, böyük şəxsiyyət Məhəmməd Əmin Rəsulzadə haqda müəllifi İlqar Kamil olan yazı ilə başlayırıq. Allah bu böyük insanın, qurucu babamızın ruhunu şad etsin. Maarifçilər niyə bu qədər yazıb pozur? Əlləşir, vuruşur, xalqlarını xoşbəxt görmək istəyirlər. Məsələn, elə sosial şəbəkələrdə aktiv olan ziyalılarımız niyə havayı kalan belə canfaşanlıq edirlər? Çünki onlar yaxşı başa düşürlər ki, xoşbəxt yaşamağın yolu xoşbəxt cəmiyyətdə yaşamaqdan keçir. Tək xoşbəxt olmaq olmur. Bu, məsələnin bir tərəfidir. Başqa bir tərəfi isə odur ki, gərək düzünü deyəsən, marifçilik işi ləzzətlidir, qəşəngdir, mənalıdır. Xüsusi həzz olmasa, kim girərdi belə məsuliyyətli işin altına? Özün üçün yaşamağın bir həzzi varsa, Çegavara, Rəsulzadə, şəriəti olmağın da başqa, daha anlamlı bir həzzi var. Var. Sən nə üçün hər gün səhər oyanıb gecə yatdığını, bu zəhmətli işi hər gün niyə təkrarladığını bilmirsənsə, onlar bilir, axı qarşılarında çox möhtəşəm bir amalları var. Xalqı xilas etmək. Gözəl deyə, əziz mən, adama qəfil nə üçün yaşayırsan sualı veriləndə konkret və aydın cavabın olması çox gözəldir. Bir də var deyəsən, nə, yaşayırıq da, görək nə olur. Siz elə bilirsiniz inqilabçılar, solçular, marifçilər, ictimai xadimlər, məsələn, Çegevaralar, Qandilər, Rəsulzadələr, Zərdabilər etdikləri işdən, tutduqları yoldan həzz almırdılar. Yanılırsınız. Əksinə, onlar bu işlərdən heç birimizin heç nədən ala bilməyəcəyimiz xüsusi həzlər alır, bəzən hətta mənəvi katarsız yaşayırdılar.
Mən biraz da əziyyət çəkirdilər, dammıram. Fəqət axı bəzi əziyyətlərin verdiyi ləzzət misilsizdir. Bəzi əziyyətlərin verdiyi ləzzət misilsizdir. Bəlkə elə ona görə də onlar heç kəsi qınamır, uğrunda əlləşdikləri xalqa indikilər kimi minnət qoymur, əksinə xalqı uca millət xitabı ilə şərəfləndirirdilər. Bir yazıcı, bir aktyor, bir marifçi, bir ziyalı əgər səhm edirsə, ömrünü bu xalqı həsr elədi, qədrini bilmədilər. Kimi pafoslu giləylər etməməlidir. Adama deyərlər, bəs o yaşadığın həzləri hara yazaq? Axı sən bu zəhmətlərinin qarşılığını alırdın. Şillə, təpi, təhqir, tənə cazadırsa, mənalı, amallı həyat, xalq sevgisi, tərif, xoş sözlər də mükafatdır, əzizim. Hər şey bir yana, sən bu işlə xoşbəxt olurdun. Daha nə istəyirsən? Həyatımızdə rüsnələr var. Qırmızı yanaq, canlı matruşkalar. Hər gün öz xoşları ilə gülləri suluyurlar. Blokun qabağını süpürürlər, pişikləri yemləyirlər. Qar yağdı, yolların qarını təmizləyirlər. Soruşursam, niyə edirsiniz bunları? Nəyinizə lazımdır? Nə marağınız var? Cavabları yekdildi. Biz bu işlərdən həzz alırıq. Vəssalam, etikada bu hala evdemanizm halı deyilir. Yəni, hamı həzz üçün yaşayır bu həyatda, əzizim. Hamı, sadəcə rəsulzadələrin duyduğu həzz daha dərin və daha həqiqidir. Onların böyüklüyü də məhz bundadır. Onların ən böyük kəşfi də məhz bu həzzdir. Bu həzzi duydunsa, əbədi yendirilirsən. Bu həzz yaşadır səni. Darda, qarda, boranda, hər halda və hər vəziyyətdə. Necə ki, rəsulzadəni yaşadırdı və yaşadır. Baxırsan ona, məhtəl qalırsan. Çeşid-çeşid balığı dəryaya atıb, uf da deməyib. Çünki o rəsulzadədir, əmindir. Çünki o əmindir, xalq bilməsə də xaliq bilir. Şair yazmışdı axı. Bu qədər qəm nəyə lazım? Demə, qəm çək yenə də. O qəmin qədrini qəm sahibi, qəmxar bilir. Əsas da xaliqdir. Nədən ki xaliq bildisə, geci tezi var. Xalq da biləcək. Necə ki bilir. Bugün xalq xaliqin sayəsində hər şeyi bilir. Bugün xalq rəsulzadəni bilir. Günün mübarək böyük kişi. Sən hər zaman ürəyimizdəsən. Sən bizimsən, bizimsən. Durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan.